özünün şimal hissəsində yerləşən kəmərlərdə cırılma və yanğın, cırılan kimi də yanğın baş verdi, yəni qırılma baş verdi, qırılan kimi də yanğın baş verdi və bütün özlü platformanı yanğın bürüdü. Mən də məcbur oldum, yəni zamanlı evakuasiya üçün qarar edirdim, üçün dəniz müəyyəsə deyilə ki, sonrası o şeydən aralamaq, yəni həmin o yanğından, istilikdən, o boğulmadan bu qarar üstü, yəni alıqın sifisə yanmır ki, böyük bir platformanı. Ondan sonra da ardında yani ki, bilirsin. Ya, ne kadar işçi oldu orada? Ne kadar işçi oldu orada? 63 işçi. Bunlar ne kadar yıkılar veriyor? Mermutlar mı sizdekine göre? 63 işçinin... 63 işçiden 27'si bizim menüşürlükten değildi. Diğerleri o bir farklıydı. Şimdi mühendan olanda hansı yıkılası o bir sadın var. Ben de özümde manavlı yapıyordum. Çünkü o adına kadar her şey işçi mühendikten. Mətbuatda çox yazılır ki, qayaqların sayı az idi, yəni xilas edəcək, geç çatır, indi bir şey. Yox, yox. Normal sayda qayaq vardı. Çünki hər bir qayaq 42 nəfərlik, 42 yerlikdir, 42 nəfərlik. Özündə də 4 şürbə var, 4 dən qayaq var. Sadəcə ikisi şərqdə oraya yaxınlaşmaq mümkündür. Yəni, qayaqdan şərqə bulunur. Bunun iki dən şimalda olmur, sayda necə ələdir. Yəni ki, qayaqlar insan sayından ələ artırır. Sayılıq qayadakı olan qədəsi. Yerləşdirdik zamanıdır və şükürləşir. Yəni, xilas edilər təxmin nə qədər gözlədiniz nəyə? Çünki küləyə görə qayığın vaxtında inməməsi idi də, orada bilişib qalıqlar ki, tam düşə bilmiş küləyə görə. Bilirsiniz, biz məlumat verilir əsəliyə, rəhbərlik operativ, yəni həmin o xilas bizi müəyyən yaxın olan bütün gəmilər azadır, bizi əhatəyə aldılar. Sadə olaraq balığa o qədər böyük idi ki, balığa çox böyükdür ki, yəni gəmi oraya yaxın ola bilmirdi. Gəmi yaxın almağa da məqsəd olan da ölçüsün ki, gəminin özü məsələsində nəzər xəsarə tutur edə bilərdir. Çox böyük dalga idi, gəmilər yaxınlaşa bilir. Sizin qrupda olan hər kəs xilas? Amma bizim qrupda olan hər kəs xilas olmaz. Yəni, hamısının əlində xilas ediciliklər var idi? Hamısının. Hamısının bir yuxarıda, hamısını biz yığdıq, xilas ediciliklərini geyindirdik. Şirətlərimizə də bizi qaldıranda şirətlərə çox şirətlərdə qalıb, yəni ki, şirətlərin içindədə də sorulur ki, bizi çıxadınlar, onun üstündə geyilir. Hamısı şirətlə olub, çünki qabaqdan artıq biz onları təlimatlandırmışdıq, yığmışdıq, şirətlərini də geyindirmişdik və sakitləşdirmişdik zamanı ki, narahat olunur. Mən ödül rəisi kimi burada, hamısını bir nəfə kimi yığmışdım və şirətlə yerləşdirdim ki, yəni, problem olmasın da, ən axıncı da özüm indi o bir qayığı da tərk etdim məhz. Biz o, yəni qayığın birini mən normalaşdırdım, indirdim cəmatı, o birisində də tərk etdim məhz. Axıncı da özüm indi. Qapının ağzında oturdum. Hansı təxminə baxsanız da baş vermişdi? Valla tarix, hava qarına yaxın, qarına yaxın, yəni bir neçə olardı. Dəqiq vaxt. Başqa bir şey üçün nəsə saldı? 5-6 idi, yoxsa nəsə idi? Siz üçün özündə olub ki? 5-6 arası idi bu bələncimiz, bu hal. 5-6 idi, hava qaralırdı da, çünki qaralmışdı demək olar ki, çünki qaralmışdı. Yəni siz çatırana qədər sizin ayıq olmuşsunuz da, yəni? Necə? Bura çatırana qədər ayıq olmuşsunuz. Siz orada şunlar ona deyirsiniz, daşı ona deyirsiniz. Bədənin nə var gəldi? Yəni, siz bura çatana qədər tam ayıq idiniz. Necə? Bura çatana qədər ayıq idiniz. Bura çatana qədər? Qolum sadəcə qırılmışdı. Qolum qırılmışdı. Yəni, suya düşüb aktivsə, o davamın gibi 7-8, 9 metrə qədər növbək nəsər olmaq. Yəni, biz bilər, biz öz ayımızda deyək. Çöldən, yəni, xəbərimiz yox idi. Yəni ki, siz onda iki qayaq olubdur, orada deyəsən, suyaq? İki qayaq yanaşırdı, o bir qayaqlar da bütün hansı ki, külə çox tokmayan yerlər vardı. O tüstə olduğuna görə minmək olmadı, ümumiyyə şimal tərəfdən mindi. Şimal tərəfində külə güclüdür. Orada ümumiyyətlə neçə qayaq olurdu ki, zəvalı ləzzətlərə qarşı olmaq üçün? Saya görə də, yəni, mənə də rahat. Çoxdur qayıq altdan bizim, ayrı-ayrı yerdir. Hamısı istifadə olan bir yoxsa nə ancaq siz özünüz? Yox, elə ki, iki qayıq istifadə olunur. Nə? Yəni, sayı verib əsəliyyətdir.
Amma mən külə asıqdan yerə bir tüstü bürümüşdü. O, tüstdən boğulmasın, amma mən mümkün.